Allahın hər kəsə salamı olsun. Bu günləri cəm qiymət 21 min manata 2 otaq 14 metrən uzununda və metr yarım enində də həyəti var. Bunu bəri başdan deyim, biləsiniz. Və evimiz Sabunçuda yerləşir. Muxtarovda yerləşir evimiz. İnşallah evimizə tam baxaq. Ondan sonra tam məlumat verim. Hal-hazırda evimizin vəziyyəti bax budur. Yəni bugünkü gündə 21 min manata belə evdir. Allah həqiqətən təmirə ehtiyac var. Bugünkü barı ha, belə yəni çox bir ciddi bir şey yoxdur. Hal-hazırda girişimiz burdandır. Balaca kiçik bir dənə dəhliz var burada. Kiçik bir dəhlizimiz var. Sanitar qovşağımız da bax buradır. Yine bir sanitar qovşağıdır. Yenə dedim ki, Allah ev olmayanlara Allah ev qismət etsin. Buna da ehtiyac olanlar da var. Var olun, sağ olun, Allaha əmanət olun. Həyətimiz də hal-hazırda bax bu həyətdir. Deməli, böyük bir həyətdir, amma paltar asma eləməyə normal həyətdir.